Çox qəşəng tikintilər gedir. Çox möhtəşəmdir, həqiqətən də. Baxırsan, məhəllələr səliqəli, əla, bax. Vay, nə qədər binalar tikilir. Maşallah, maşallah, həqiqətən də. Allah dövlətimizi qorusun, Allah şəhidlərimizə rəhmət eləsin. Halal olsun. Qəşəng iş gedir Ağdamda. Ağdam olacaq şəhər. Ağdam çox möhtəşəm bir gözəllik olacaq. Mən sizə bunu əminliklə deyirəm, həqiqətən də. Bax bu yerləri gör. Ay maşallah, ay maşallah. Super, super. Ağ şəhərdir, ağ şəhər, Ağdam. İndi bu torpaqlıq görsənir burada, amma belə təbii ki olmayacaq. Bunlar düzələcək. İşlər gedir, üzü belə bütün hamısı şəhərlərdir. Olsun. Və dövlətimiz var olsun ki, bax belə işlər görürlər. Mən sizə deyim ki, Ağdam bu gedişlə bəlkə də paytaxt olacaq da. Yəni o gedişatı görürəm mən. Möhtəşəm işlər görürəm. Yəni, bu boyda şəhəri qurulmağı elə belə şey deyil. Həqiqətən də. Super, super.